Ermənistan rəhbərliyi son zamanlar status haqqında deyil, Qarabağın erməni əhalisinin hüquqlarının təmin edilməsi barədə danışır. Azərbaycan tərəfi bu məsələni müzakirə etməyə və onları ölkənin digər vətəndaşlarının malik olduğu hüquqlarla təmin etməyə hazırdır. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Avropanın təhlükəsizliyi problemlərinə həsr olunmuş mətbuat konfransında bildirib. İlham Əliyev və Nikol Paşinyan Soçiyə gələndə Praqadan sənədi gətirmişdilər. Həmin sənəddə onların sülh müqaviləsini, BMT nizamnaməsini və Almata bəyannaməsini rəhbər tutaraq imzalamaq istədikləri qeyd olunub. MDB-nin yaradılması haqqında Almata bəyannaməsində isə aydın şəkildə qeyd olunub ki, yeni yaradılan dövlətlər arasında sərhədlər keçmiş SSRİ dövlətləri arasındakı inzibati sərhədlərə əsaslanır. Həmin vaxt Dağlıq Qarabağ Muxtar Vilayəti birmənalı olaraq Azərbaycan SSRİ-nin tərkib hissəsi olub. Bu, həm Azərbaycan, həm Ermənistan, həm Fransa, həm də cənab Şarl Mişel tərəfindən sənəd çərçivəsində təsdiq olunub. Bu, təbii ki, gələcək işləri yüngülləşdirir. Çünki Qarabağın statusuna necə yanaşmaq məsələsini həll edir, deyə Lavrov əlavə edib. Maraqlıdır ki, Rusiyanın Xarici İşlər Nazirinin bu çıxışı ölkəsinin Qarabağla bağlı yürütdüyü siyasətlə üst-üstə düşmür. Belə ki, Lavrovun Qarabağla bağlı Bakının mövqeyi ilə uzlaşan açıqlamalarına rəğmən, Rusiya Müdafiə Nazirliyi hər gün Qarabağı Dağlıq Qarabağ adlandırır. Yer adlarını erməni toponimləri ilə əvəz edir. Buraya Vardanyan kimi emisarları göndərir və ən əsası erməni separatçılarının silahlandırılmasına şərait yaradır. Bəs belə olan halda Rusiya Xarici İşlər Nazirinin açıqlamalarını necə başa düşməliyik? Mediapost açıqlamasında politoloq İlyas Hüseynov Lavrovun çıxışını ermənilərin status xülyaları üzərindən xətt çəkilməsi kimi şərh edir. Rusiya tərəfi Azərbaycanın mövqeyini özündə əks etdirən bir yanaşmanı ortaya qoyur. Bu həm də ermənilərin status ilə bağlı xülyalarının da üzərindən xətt çəkir. Çünki Lavrovun fikirləri Rusiyanın rəsmi mövqeyini əks etdirir və eyni zamanda ATƏT-in Minsk qrupu çərçivəsində də danışıqların bərpa olunması həm də gələcəkdə status mövzusunun irəliyə çəkilməsini əks etdirirsə, bugün bir açıqlama ilə həm ATƏT-in Minsk qrupu formatının mümkünsüzlüyü, tarixin arxivində qalması və eyni ilə də status mövzusunun artıq siyasi gündəlikdən silinməsi yanaşması ortaya qoyulur. Politoloq Elxan Şahinoğlu isə tam əksinə bu çıxışın ciddi siyasi əhəmiyyəti olmadığını vurğuluyor və Moskvanın Qarabağda bir muxtar vilayət yaratmaq arzusuna diqqət çəkir. Lavrovun və Putin dedikləri elə bir bizim üçün faydası da yoxdur. Əsas odur ki, 3 ildən sonra Rusiya bizə bölgəni tərk etməlidir. Bunu İlham Əliyev də vurğulub. Sadəcə burada bir məqam var ki, Ermənistana mesaj göndərirlər ki, yəni siz ruslar mesaj, siz bizim dediyimizi etsəydiniz, güya vəziyyət daha yaxşı olar. Rusiya çalışır ki, Qarabağın hər hansı bir statusu olsun. Amma Azərbaycan prezidentinin qəti mövqeyi var, yəni Qarabağın heç bir statusu olmayacaq. Beləliklə, Rusiyanın Qarabağla bağlı mövqeyi kimi politoloqların da Lavrovun açıqlamalarına münasibəti ziddiyyətlidir. Lakin istənilən halda bu bir faktdır ki, rəsmi Bakı sülh məramların Qarabağdakı fəaliyyətindən narazıdır. Sözügedən narazılıq getdikcə artır və Lavrovun bütün isti mesajlarına rəğmən Azərbaycan Laçın dəhlizini nəzarətə götürməkdə israrlıdır.